bu aylar bir qədər həssas bir dövrdür. Elə həkimlər də məhz yay aylarında daha diqqətli olmağı məsləhət görürlər. Bəs yay aylarında daha nələrə diqqət yetirməliyik, dəyərli izləyicilərimiz? Əsasən, dağlı və dağətəyi zonalarda bu ilan sancmaları müşahidə olunur ki, daha çox otlarda, daş karxanalarında, çöllük, meşəlik ərazilərdə daha çox ilan sancmaları müşahidə olunur. Burada bir vacib məqamı sizə çatdırmaq istəyirəm ki, bizdə belə bir fikir var ki, o ətrafı bağlayım, zəhər ya. Çox, və yaxud da buz qoymaq kimi bir anlaşma. Yox, qətiyyən, yəni bağlamaq bu vəziyyəti daha da pisləşdirir, çox pisləşdirir. Yəni bağlamaq olmaz, sadəcə hərəkətsizləşmək, immobilizasiya eləmək belədir, ətrafı hərəkətsizdirmək lazımdır. Yay aylarında temperaturun artması ilə özünü göstərən problemlərdən qurtulmaq üçün düzgün və sağlam qidalanmaya diqqət yetirməliyik. Hər mövsümdə olduğu kimi, yay mövsümündə də düzgün və balanslaşdırılmış qida məhsullarının, qida rejimlərinin seçilməsi sağlamlıq problemlərinin aradan qaldırılmasına köməklik göstərə bilər. İsti hava şəraiti çalışaq bizim səhhətimizə heç bir mənfi təsir göstərməsin. Odur ki, özümüzdən və övladlarımızdan müğayət olaq.